Vətən müharibəsində yaralanan qazilərin mühərrikli təkərli oturacaqla təminatına başlanılıb. Dövlət Tibbi Sosial Ekspertiza və Reabilitasiya Agentliyinin Protesi Ortopedik İstisalat və Reabilitasiya Mərkəzində Vətən müharibəsində yaralanan 5 nəfər qazi mühərrikli təkərli oturacaqla təmin edilib. İlk mərhələdə ölkəmizin ərazi bütövlüyü ilə əlaqədar əlilliyi olan şəxslərə, sonrakı mərhələdə isə digər əlilliyi olan şəxslərə mühərrikli təkərli oturacaqlar təqdim olunacaq. Reabilitasiya vasitələrinin istiqamətində 1220 reabilitasiya vasitəsi 210 Qarabağ qazilərimizə təqdim edilmişdir. 2020-ci ilin sonunda 15 qazimizə müasir protez vasitələrinin təmin edilməsi də bugünkü tədbirin davam etdirilməsi kimi hesab edilir. Bunun istiqamətində Şağan Reabilitasiya Pansionatının bu ilin mart ayında açılışı növbəti tədbirlə Şəmkir Qəbələ reabilitasiya mərkəzlərinin açılışıdır. Və bu istiqamətdə aparılan Əmək Əhalinin Sosial Müdafiə Nazirliyinin istiqamətində reabilitasiya xidmətlərinin təmin edilməsi 50 olan şəxslərə 30 min nəfərə çatdırılacaq.